Bismillah. As-salatu was-salamu ala Rasulillah. Amma ba'd. Ve menden tebrikler dostlar. Evlenen gençleri tebrik ediyorum. Ve gençleri hemçinin validinlerini, kohum akrabanı, yakınları ve mecliste olan herkesi tebrik ediyorum. Ve Allah'tan istedim ki Allah Teala bu evliliği, bu izdivacı onlar için hayırlı ve bereketli eylesin. Ve Allah Teala dünya ve ahiret hayırlarını onlar için cem etsin. Ve Allah Teala onlar için Allah'a ibadette ve itaatte büyüyüp başa çatan zürriyet bəxş eləsin. Amin. Ve sonra isə həqiqətən də ailə həyatı qurmaq. Yəni müsəlmanın ailə həyatı qurması həqiqətən də böyük bir nemətdir. Allah Taala tərəfindən müsəlmana bəxş olunan, əta olunan böyük bir nemətlərdəndir. Və ümumilikdə hansı nemət olursa olsun, istər sağlamlıq, istər ailə, istər övlad, İstər minik, istər mal dövlət, hansı nemət olursa olsun, müsəlman nə qədər nemətə şükür edərsə, bir o qədər də o nemət onun üzərində davamlı olacaq. Bir o qədər də o nemət davamlı olacaq və daha da bərəkətli olacaq. Və nemətə olan şükür neməti qoruyur. Nemətə olan şükür Allah Taala tərəfindən verilən neməti qoruyur. Və eləcə də ki, ailə neməti də. İnsan ailə nemətinin, ailə qurmağın, ailə sahibi olmağın, evliliyin nə qədər böyük, nə qədər Allah dərgahında mühüm bir nemət olduğunu düşünərsə, yəni bu nemətə şükür edər. Və nemətə olan şükür də onu davamlı edir. Və ailə həyatı qurmaq nemət olmaqla yanaşı həmçindəki məsuliyyətdir. Həmçindəki məsuliyyətdir həm kişinin qadın üzərində və həmçindəki qadının kişi üzərində haqları var. Və hər iki tərəfə şəriət haqları qorumağı əmr edir. Və hər iki tərəfə şəriət, İslam dini ədalətli olmağı əmr edir. Və həmçinindəki hər iki tərəfin də üzərində vacib olan bu haqları əda etməkdə onlara savabı var. Yəni, əgər ər qadının haqlarını qoruyarsa və həmçinin qadın ərin haqlarını qoruyarsa, bunda onlar üçün savab var. Və Allah Taala Qur'an-ı Kərimdə bunu nemət olaraq, Allah tərəfindən bir dəlil, sübut olaraq buyurur ki, ailə həyatının qurulması. Və Allah Taala Quran-ı Kərimdə buyurur ki, وَمِنْ آيَاتِهِ أَنْ خَلَقَ لَكُمْ مِنْ أَنْفُسِكُمْ أَزْوَاجًا وَجَعَلَ بَيْنَكُمْ مَوَدَّةً وَرَحْمَةً لِتَسْكُنُوا إِلَيْهَا وَجَعَلَ بَيْنَكُمْ مَوَدَّةً وَرَحْمَةً Allah Taala buyurur ki, ünsiyyətdə rahatlıq tapasınız deyə sizdən həyat yoldaşlarınızı yaratması da Allahın ayətlərindəndir. Allahın dəlillərindən və onun sübutlarındandır. Və Allah Taala buyurur ki, Allah sizin aranızda sevgi və mərhəməti qoydu. Allah sizin aranızda sevgi və mərhəməti qoydu. Deməli, ər və qadın arasında olan sevgi və mərhəmət Allah tərəfindəndir. Yəni, bu başqa bir şeylə hasil olmur. Başqa bir şeylə əldə edilmir. Başqa bir şeylə sevgi və mərhəmət yaranmır. Yalnız sevgi və mərhəməti qoyan Allahdır. Və buna görə də ailə nə qədər Allahın əmirlərini yerinə yetirir və onun qadağan etdiyi şeylərdən çəkinərsə, bir o qədər də onların arasında olan sevgi və mərhəmət daha da möhkəmlənər və daha da artar. Daha da möhkəmlənər və daha da
artar. Ve aile hayatı kurmağı Allah Tala bizə əmr etməklə yanaşı, həmçinin evləndirməyi də əmr edir. Və Allah Tala Quran-ı Kerimdə buyur ki, وَاَنْكِحُ الْاَيَامَ مِنْكُمْ وَالصَّالِح۪ينَ مِنْ عِبَادِكُمْ وَاِمَائِكُمْ Allah Tala buyurur ki, evlənməyən, aranızda olan evlənməyən kişiləri və əməli salih kənizləri evləndirin. Evləndirin deyir. Və ardınca baxın Allah Tala nə deyir? اِنْ يَكُونُ فُقَرَا يُغْنِهُمُ اللّٰهُ مِنْ فَضْلِهِ Əgər onlar yoxsul olsalar, Allah onları zəngin edər. Əgər onlar yoxsul olsalar, fəqir olsalar, Allah onları zəngin edər. Deməli, ailə həyatı qurmaq həmçinin insanı həm hissi, həmçinindəki mənəvi zəngin edir. Ailə həyatını qurmaq, qurulması həm insanı hissi, həmçinindəki mənəvi olaraq zəngin edir. Bəli, insan haramlardan ehtiyatsız olur. Haramlardan uzaq olur. Artıq haram şeyə əl uzatmır, harama tərəf getmir. Və bu insanı zəngin edir. Və insanın zəngin olması sadəcə onun mal mülkü ilə deyil. Həmçinindəki insanın daxilinin və qəlbinin zəngin olmasıdır. Qənaətli olmasıdır. Və həmçinin ailə həyatının qurulması sadəcə möminlərə əmr olunan bir şey deyil. Sadəcə, yəni bizim şəriətdə əmr olunmuyor. Hətta yəni bizdən əvvəlki ümmətlərə, Muhammed sallallahu aleyhi ve sellemdən əvvəlki peyğəmbərlərə də əmr olunur. Və ailə həyatının qurulması peyğəmbərlərin tutduğu yol olur. Onların da ailələri olub və onların da zürriyyətləri olub. Və Allah təala Quran-ı Kərimdə buyurur ki: "Vəlaqad ərsəlnə min qablikə rusulən və cəalnə lehum əzvacən və zürriyyə." Allah təala buyurur ki, artıq biz səndən də öncə peyğəmbərlər göndərdik. Və biz onlara həyat yoldaşları və zürriyyət bəxş elədik. Biz onlara həyat yoldaşları və zürriyyət bəxş elədik. Və deməli, ailə həyatının qurulması həmçinin peyğəmbərlərin tutduğu yol olub, onların əməllərindən olub. Və ümumilikdə şəriət, baxsanız, yəni Allah Tala'nın Quran-ı Kərimdə və həmçinin peyğəmbərimizin sünnəsində bizə olan əmirlərinə və qadağanlarına. Bunların hamısı insanın xeyrinədir. Bunların hamısında insan üçün mənfəət var. Yəni, sən nə qədər Allahın əmirlərini yerinə yetirirsən və nə qədər qadağan olan şeylərdən çəkinirsən, bir o qədər də izzətli olursan. Bir o qədər də Allah qatında hörmətin artır. Və bir o qədər də Allah qatında dərəcən qalxır. Və həmçinin dünya və ahirət xoşbəxtliyini əldə edirsən. Dünya və ahirət xoşbəxtliyini əldə edirsən. Və dünya və ahirət xoşbəxtliyini əldə eləmək yalnız Allaha və onun peyğəmbərinə itaat etməkdir. Yəni, başqa bir yolla bunu əldə eləmək mümkün deyil. Ona görə, müsəlman, mömin, özünə müsəlman deyən kimsə düşünməlidir, dərk etməlidir. Keçən ömrü və ona əmr olunan bu din barəsində düşünməlidir. Yəni, baxın, insan, müsəlman kimsə, müsəlmanın şərtləri var. Belə deyək ki, İslamın şərtləri var. Yəni, əksəriyyətimiz bunu bilirik. Yəni, əgər bizdən sorsalar ki, İslamın şərtləri, rükunları nədir? Nə deyəcəyik? Yəni, İslamın rükunları şəhadət gətirmək. Yəni, əşhədu ən la ilahə illallah və əşhədu ənnə Muhammədə Rasulullah Allahın təkliyini və Peyğəmbərin onun elçisi olduğunu, Peyğəmbəri olduğunu şəhadət etmək, namaz qılmaq, oruç tutmaq, zəkat vermək və həcc etmək. Yəni, baxın, nə qədər özünə müsəlman deyən kimsələr var, lakin şəhadətdən başqa insanda heç nə yoxdur. Lakin şəhadətdən başqa nə namaz, nə oruc, nə zəkat, nə həcc, heç birisi yoxdur. Ona görə müsəlman, əgər özünə müsəlman deyirsənsə, özünü İslama nisbət edirsənsə, onu doğru düzgün yaşamağa çalışmalısın. Yəni, ötəri bir şey kimi yox, sənə bu dünyada, həyatda əmr olunan ən uca əmr olaraq baxmalısan. Və ən mühüm qaya olaraq, ən mühüm hədəf olaraq baxmalısan ki, sənin
bu dünyaya gəlməndə, yaradılışında əsas Allah Tealanın məqsədi onun əmrlərini yerinə yetirməkdir. Və ümumiyyətlə dünyada müsəlmanların başına gələn bütün bəlalar özlərinin əlləri ilə etdikləri günahlara görədir. Yəni, müsəlmançılığı doğru düzgün yaşamadığımıza görə. İstər bu, yəni, təbii fəlakətlər olsun, istər müharibələr olsun, istər xəstəliklər olsun, bunların hamısının səbəbi müsəlmanlardır. Yəni, baxın, Peyğəmbərimizin sahabəsi Abdullah İbni Ömər, Peyğəmbərimizdən ən çox hədis rəvat edən sahabələrdən birisi. Və ondan yəni bir əsər varid olub və buyurur ki, heyvanlar, havada uçan quşlar və hətta həşəratlar belə Adəm övladına lənət oxuyurlar ki, sənin etdiyin günaha görə bizə yağış gəlmir. Sənin etdiyin günahlara görə bizə yağış gəlmir. Yəni, müsəlmanların bugünkü gün başlarına gələn bütün bəlaların, problemlərin, çətinliklərin, xəstəliklərin hamısının səbəbi biz özümüzdür. Başqa heç kimdə heç nə axtarmağa ehtiyac yoxdur. Əgər müsəlmanlar dinlərini doğru düzgün yaşasalar və Allah onlara zəfər verər, Allah onlara yardım edər. Yəni, baxın, bir dənə misal çəkəcəm, Ömər ibn Xattab. Ömər ibn Xattab Peyğəmbərimizin ikinci xəlifəsi idi. Və Ömər ibn Xattab 11 ildən çox xilafətdə oldu. Və Ömər ibn Xattabın vaxtında müsəlman diyarı hətta Əndəlusa qədər getdi çatdı. Yəni, Əndəlus indiki İspaniya. Yəni, baxın, müsəlman ölkələri, müsəlman torpaqları hətta İspaniyaya qədər çatmışdı. Ora qədər hamısı müsəlman torpaqları sayılırdı. Və onlar o torpaqları, o diyarları nə pulla, nə qol gücü ilə qazanmamışdılar. Özlərində olan imanla onlar o torpaqları fəth eləmişdilər. Onlarda olan imana görə onlar o torpaqları fəth eləmişdilər. Və bir qısa bir qissə danışacağım. Elə bu məsələ ilə, belə deyək, mövzu ilə əlaqəsi olan İslam tarixində baş verən ən böyük döyüşlərdən birisi idi. Fars hökumdarlığının məhv olması idi. Və bu da həmçinin Ömər ibn Xattabın xilafəti vaxtında baş verir. Və bu döyüş Qadisiyyə döyüşü adlanır. Qadisiyyə döyüşü adlanır. Və həmin döyüşdə Əbu Musa Əl-Əşəri radiyallahu anhunu Ömər döyüş rəhbəri, yəni sərkərdə olaraq başda göndərir. Və artıq Rum Fars hökumdarlığına xəbər verilir ki, müsəlmanlar onlarla vuruşmağa gəlirlər. Və Farsın padşahı Rustum. Rustum müsəlmanlara xəbər göndərir ki, əgər aranızda ağıllı bir kimsə varsa, gəlsin onunla danışaq. Yəni, baxın, istifadə etdiyi kəlməyə, onlar daima ərəblərə aşağı baxıblar. Onlar daima ərəbləri alçaq, yəni aşağı görüblər. Və deyir ki, əgər aranızda ağıllı bir kimsə varsa, gəlsin danışaq. Və sahabələr öz aralarında məşvərət edirlər. Peyğəmbər s.ə.v-in sahabələridir və Ömər ibn Xattabın xilafətidir. Məşvərət edirlər. Əbu Musa Əl-Əşəri, Abdullah ibn Amr ibn As, Rıbi ibn Amir, radiyallahu anh. Bu sahabələr aralarında məşvərət edirlər ki, necə edək? Kim geçsin Farsın hökumdarı ilə danışmadan? Və aralarında olan sahabələrdən birisi Rıbi ibn Amir. Deyir ki, məsləhət verir, məşvərət verir və deyir ki, onlar deyir, ərəb deyirlər, əcnəbidirlər, Farslılar. Və onların ilki özlərinə məxsus adət ənənələri var. Onların üzərinə çox adam göndərməyin. Yəni, 4 nəfər, 5 nəfər getməyə ehtiyac yoxdur. Sadəcə 1 nəfər getsə, bəs edir. Və əgər deyir ki, əgər izin verirsinizsə, qoyun mən gedim. Mən gedim, onlarla danışım. Və razı olurlar. Və Rıbi ibn Amir
Allah ona razı olsun, balaca atına minir və cırıq paltarı ilə və çatlayan qılıncını götürür və yola düşür. Və Rustuma xəbər göndərirlər ki, müsəlmanlardan olan elçi bizə tərəf gəlir. Və Rustum vəzirlərini yığır və onlarla məşvərət edir. Neyniyək? Deyirlər ki, heç nə, öz gücümüzü göstərək. Qoy görsünlər ki, bizim necə gücümüz var. Və atlarını, fillərini topluyorlar və bütün sarayı qızıl və gümüşlə bəziyirlər. Bütün sarayı qızıl və gümüşlə bəziyirlər. Qızıldan döşəklər açırlar Rustumun taxtının yanına və qızıldan gümüşdən xalçalar. Və Rubi'i ibn Amir, Allah ona razı olsun, gəlir, saraya daxil olur və hətta atının belində o qızıldan olan döyüşəkləri tapdalayana qədər gəlir. Qızıldan, gümüşdən olan döyüşəkləri, xalçaları atının belində tapdalayaraq gəlir. Və atından düşür və atının ipini də o döyüşəklərin birisinə bağlayır. O qızıldan olan döyüşəklərə bağlayır və Rustum deyir ki, silahsız gəlir. Və sahaba radiyallahu anh o deyir ki, siz çağırmışsınız məni. Razısınızsa belə gəlirəm. Razı deyilsinizsə qayıdıram. Deyir ki, qoyun gəlsin. Və Rəbi ibn Amir radiyallahu anh nizəsini götürür və Rustuma tərəf addımlayaraq gelir. Və hər dəfə addımladığı zaman nizəsini o qızıldan olan döyüşəklərə batırır. Hər dəfə addımladığı zaman o döyüşəklərə batırır. Və gəlir Rustumun yanına, taxtının yanına çatır və döyüşəklərin üstündə oturmur, yerdə oturur. O qızıldan olan döyüşəklərin üzərində oturmur, yerdə oturur və Rustum deyir ki, niyə belə elədin? Deyir ki, bizə sizin dünyanızdan heç nə lazım deyil. Bəs deyir, nə istəyirsiniz? Deyir ki, bizə vəd olunanı gözləyirik. Və Rustum deyir ki, sizə nə vəd olunur? Və sahaba radiyallahu anh deyir ki, bizə ölənə şəhidlik, qalana da zəfər. Ölənə şəhidlik, sağ qalana da zəfər. Allahın yardımı. Və məqsədiniz nədir, deyir Rustum? Sahaba radiyallahu anh deyir ki, Allah bizi göndərib ki, insanları insanlara qul olmaqdan aləmlərin Rəbbinə qul olmağa çıxardaq. İnsanları insanlara qul olmaqdan aləmlərin Rəbbinə qul olmağa çıxardı. Və Rustum deyir ki, bizə möhlət verin. 3 gün möhlət verin. Və sahaba radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə deyib ki, düşmənə 1 gündən artıq möhlət verməyin. Razı olmur. Deyir ki, sənə 1 gün möhlət veririk. Və qayıdır gəlir. Və sahaba radiyallahu anh qayıtdıqdan sonra Rustum yenə vəzirlərini yığır. Və onlara deyir ki, bu insanın ağlının salamat olmasını və dərrakəsinin salamat olmasını gördünüzmü? Onun deyir ki, sözünün kəsərini gördünüzmü? Deyir. Və vəzirlər deyir ki, sənə nə olub belə? Az qala o yana keçəsən. Bizim atlarımız var, bizim qoşunumuz var, fillərimiz var. Biz onlara qalib gələsik. Və Rustumu fikrindən yayındırırlar və döyüşə girirlər. Və döyüşdə məğlub olurlar və böyük Fars hökmdarlığı Ömər ibn Xattabın xilafətində məhv olur. Və Rustumu da öldürürlər. Və şahid yerinə qissədən, yəni bu torpaqların fəth olunması, bu zəfərin, yardımın gəlməsi nə pulla deyildi, nə də ki qol gücü ilə deyildi. O sahabələrdə olan imana görə idi. O sahabələrdə olan Allah qorxusuna görə idi. Onlar dünyanı axirətdən üstün tutmamışlar. Ona görə idi. Və bugünkü gün biz də əgər Allahın dinini doğru düzgün yaşayarıqsa, Allahın əmirlərini doğru düzgün həyatımızda yaşayarıqsa, Allahın əmirlərini yerinə yetirib və qadağan etdiyi şeylərdən çəkinəriksə, Allahın bizə yardımı gələr. Allahın qoruması bizdən uzaq olmaz.
Allah'ın korumasından bir göz kırpımı belə uzaq olsaq, şeytan bizi haqlayar. Ona görə də hər bir müsəlman müsəlmançılığını doğru düzgün yaşamağa çalışmalıdır. Və nə qədər ki, möhlət diyarı tamamlanmayıb, insan tövbə etməlidir. Allaha qayıtmalıdır. Və namazlarına və ibadətlərinə başlamalıdır. Əgər namazsız ölsən, nəyini edəcəksən? Allaha nə cavab verəcəksən? Və ona görə müsəlman kimsə ağıllı kimsədir və bu şeylər barəsində düşünməlidir və düşünməlidir ki, qarşıda onu əzəmətli bir gün gözləyir. Və bu gündə Allah təala qullarını haqq hesaba çəkəcək. Və sonunda yenə bir daha təbrik edirəm, bir daha Allahdan xeyir, bərəkət diləyirəm. Allahdan istəyirəm ki, Allah təala hər birimizin evində belə gözəl, xoş günləri görməyi nəsib eləsin. Hər birimizin övladlarına, hər birimizin nəvələrinə belə xoş günləri görməyi nəsib eləsin, bəxş eləsin. Allah təala müsəlman subay gənclərə də ailə həyatı qurmağı nəsib eləsin və Allah təala müsəlman ailələrini hifz eləsin. Allah təala bizlərə dinimizi doğru düzgün yaşamağı nəsib eləsin. Subhanəkə Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə əntə. أستغفرك وأتوب